akşamlı seyircilər, necəsiniz? Bugün neler etmişsiniz, neynəmişsiniz onunla danışın. Bugün işimiz çoxdur sizinle, ona göre zahmet değilse gözünüz ekranda olsun. Sonra girenler artık sayılmır. Sonra demeyin ki, girə bilmədim, baxa bilmədim vs. Çünkü canlıda göstereceğim ve bu yalnız canlıda bir gün kalacak. Demeli, əsas da quru üzlərə aiddir. Təbii ki, başka məsləhətlər də olacaq, ama bugün ümumiyyətcə üz masajı, göz masajı, yəni elə bir masaj növü göstereceğim ki, cəmi 5 dəqiqə səhər, 5 dəqiqə axşam eləsəz, üz sallanmanız tamamilə yoxa çıxacaq. Ondan sonra alın qırışlarınıza həmçinin aiddir. Göz altı qırışlar, göz altı göylər, göz al qırağı qırışlar, sonra qaş arası qırışlara görə xüsusi bir masaj növü göstereceğim. Hansı ki, biz 5 dəqiqə səhər, 5 dəqiqə axşam özümüzə ayırsaq, bizim heç bir qırışımız qalmayacaq. Amma bunun üçün təbii ki, təkrar-təkrar mən bunu təkrarlamayacağım. Mütləq şəkildə hamınız yığılın, hamınız bir araya yığılsaz, o zaman göstərməyə başlayacağım. Hamınızın bir daha axşamlıq xeyirli olsun, orucunuz qəbul olsun, bayramınız mübarək olsun. Buyurun, bombalayın. Hələ nələr nələr var, qızlar, deməli, səhifəni sırf eləyəcəm necə? Səhifədə olacaq ev şəraiti maskalar, ondan sonra ən yaxşı məhsulların təqdimatı, sonra daxildən hansı zərərsiz nə qəbul olunması olacaq. İstər bu kalsi olsun, istər bu dəmir olsun, istər bu dabavkalar olsun, istər bu sakitləşdiricilər olsun. Yəni özüm içdiyim hər şeyi təqdim eləyəcəm sizə ümumiyyətcə səhifədə indi yox. Ona görə həmişə diqqətlə izləyin. O demək deyil ki, mən nəyisə səhifəyə qoydumsa, o dəqiqə qaça-qaça almalısınız. Xeyr, sadəcə roliki izləyib yaddaşda saxlayın. Ola bilər ki, bir gün elə bir gün gələcək ki, siz deyəsiniz, ay, mən bunu axtarırdım. Hansından alım, hansı məsləhəti dünyada min cür növü var. Və o zaman yadınıza düşəcək ki, nəyə xan paylaşmışdı, girim ona baxım. Ona görə yenə də deyirəm, hamam time'da. Ən gözəl yer harada? Hamam, heç kimin səsi gəlmir, televizorun səsi gəlmir. Gözəl hamam time'dır. O yavaş-yavaş sizə həm məhsullar təqdim edəcəm, həm ev şəraiti baxım, həm professional baxım, həm estetik ümumiyyətcə sahədə hansı baxımları, inyeksiyaları və s. eləmək olar, hansını eləmək olmaz, yaxşı preparatlar hansıdır, hansı yox. Sadəcə bu sizin biliyiniz üçündür. Bu ona görə deyil ki, siz o dəqiqə, baxın, ölkədə lapitaqqa qoymamışsınız. Sedalin forte qoymamışsınız, demikalsin qoymamışsınız. Yəni, əlimə tutub bir kremi çəkməyə peşman oluram. Çünki sabah mənə lazım oldu, həqiqətən qalmış şirkətlər yığır, şokdadır. Yəni, bu nə işdir, deyir. Ona görə sizdən xahiş eləyirəm. O dəqiqə tabır kimi, yəni, belinizə qoyub, şey, 2 saat icazanı alıb apteklərə qaçıb silib süpürməyin oraları. Yeter, dilə gəlmişəm, nə vəziyyətə qalmışam, dilə gəlmişəm ki, yeter. Yəni, izleyin, baxın, fikrinizi tamamlayın, sonra gedin. Nə oldu elə burada ağzımdan düşən kimi, əlimdə görən kimi? Gedirsiniz, dirənirsiniz ki, yox, bu rəngdə, onun əlindəki başqa rəngdədir. Deyirlər ki, sizə bəs, sizin dəri qurudur, sizə lazımdır bu rəngi. Deyirsiniz, yox, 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 mənə o Elnarə xanımın yağlı üz üçün olanı lazımdır. Elə şey olar. Xahiş edirəm. Mən sizə çox xahiş edirəm. Yəni, bu süpürüb silməyin. Süpürüb silməyin. Bu başqası da var. O birisi xosora xanımlar başlayır mənlə dalaşmağa ki, mən getdim, heç kəm tapamıram. Mən neyim, nə qayırım, nə dər eləyim. O bikini məsələsini, qol altı ağarma bikini maskasına deyəndən bəri ölkədə lapitaq yoxdur. Öz də narıncıl rənginə görə artıq auksion keçirilir. Yəni, auksion. Təsəvvür eləyin, o narıncı, narıncı mı gelir, aranjıvı rəngində ayaq kremi var, o ölkədə ümumiyyətcə yoxdur, bax bu rəngdə olan, yəni elə şey olar, artıq ucu keçmişsiniz o birisi rənglərə, düzdür, onlar da eyni şeydir, amma o narıncı güya güclüsüydü də. Nədir, mən əlimdə tutmuşam, elə bil ki, bu ucu belə svitoy bir şey olmuşdu, əstağfurullah.
Elə şüru var. Elə bil ki atdılar ona. Nənəm deyirdi elə bil atdılar gibi düşürsün zaten üstüne. Getdiniz apteklər yazır ki Ömer Hamoğlu bir tak hardan sipariş verir? Hardan iki, her ikinci adam girir, her üçüncü adam girir. Lapitak soruşur. Bugünlerim direktə nə qədər aptek yazıb ki o Lapitak nə olan şeydir? Hansı firmadan gətizdirək onu? Firmada yoxdur. Yoxdur. Yox. Mən dilə gəlmişəm. Zəhmət döysə özünüzü yığışdırın. Yığışdırın özünüzü, yetər. Bir de saç şu maska ettim. Bugün bu 6 ile olan saç kıranlar çok sağ olun. Mənə qalmadı ki. Tak. Valla Allah'ın futbolkasını giymişim. İndi yaxşı 1-2 nəfər zakaz elədi bəsdir. Elə şey olar. Günə 130 dənə futbolka satlar. Futbolkadan da birinci dəfə futbolka mı görürsünüz? Ya в шоке, девочки. Правда в шоке. Ужас. Var, mən aldım 6 manata bomba. Hardan almışsınız bizə də deyin, zəhmət döysə. Əgər qalıbsa biz də bir ikisini alaq. Qayıt elədim. Siz də reklam eləməyin. Onu reklam, deməli, heç nə demirəm, danışmıram. Deyirsiniz ki, gizlədirsiniz, beləsiz, heləsiz, paxılsınız. Nə vaxtda səhifəyə paylaşıram, qoyuram, Allah eləməsə onun üçün reklam. Xanımlar, zəhmət deyirsə, əgər kimsə, mən sizə yəndirim, mənim hər əlimdə gördüyünü almaq lazım deyil. Mən indi bunların hamısını niyə deyirəm? Çünki mən indi üz masajı eləyəcəm. Yağdan başlayasınız ki, ha o hansı yağdır, o hansı yağdır. İndi mən sizə göstərməsəm, siz məni öldürəsiniz ki. Öldürməyəsinizsə göstərməyin. Mən gizlindən o yağı əlimə ovcuma belə vuracam. Ancaq masajı göstərəcəm. Amma yox, hamınız düşəsiniz üstümə ki, yaşıqda siz gözəlləşə bilirsiniz biz yox. O hansı yağdır sən üzünə? İminna sən vuran üzünə hansıdır? Nəysə olmaz belə olmaz. Kardal tozun. Kardal yoktu. Все. Kulağınıza ne takırsınız? O hansı sırğadır? Все. Farkı var sırğaya mı bakırsınız? Siz məsləhətə bakın. Məsləhətə. Saç kraskanız nədir? Demirəm deyirsiniz ki gizlədir. Deyirəm deyirsiniz reklamdır. Ne istəyirsiniz məndən? Hallar. Valla alanda bir dənə alın zəhmət döysə. Aferin. Mən sevinmirəm. Bilmirəm kim sevinir o malları gedirəm. Mən sevinmirəm. Tak qızlar hamınız yığılın. Davayti. Davayti, çox az adam var. Sonra girənlər deməsin ki, çatdırmadıq, çatmadıq, girmədik. Bilirəm ki, biz sizi çox əzəmətdiririk. Eybi yox, bizlə də dalaşırıq da, barışırıq da, görüşürük də. Öpüşürük, sonra da heç nə. Hər şey yaxşı olur, olan şeydir. Ailənin bir üzvü də artdı sizdə. Təbrik edirəm. Dizaynı da dəyişək. Deməli qızlar, davayti, davayti artın burada. Başladıq. İndi acığa mən göstərməyəcəm hansı yağla eləyirəm masajı. Kimin hansı yağı var evdə qoyun qabağınıza. Və qoyandan sonra deyin ki, qoyduq. Davayti. 30 saniyə vaxt verirəm ki,
Yağı gətirin, hər hansı yağ, fərqi yoxdur. İstəyirsiniz semiçka yağı olsun, heç bir aidiyyəti yoxdur. İstəyirsiniz zeytun yağı olsun, nə yağ olur olsun, siz gətirin onu. Yazılanların çoxunu oxumursunuz deyəndə ki, minə yaxın adam var, yəni bu mümkünsüzdür. Yağı qabağınıza qoyursunuz bu dəqiqə. Sevdalı portörünü birazdan sizinle birgə içeceğim mütləq şekilde. Görürsünüz, özleri istiyor ki, iminle burada içim onu. Yox, demirəm. Bu dəfə bu yağı demeyeceğim. Yeter. Onsuz da azdı. Kız da deyib ki, koyma, üçdə nə qalıb. Ona göre demeyeceğim. Özünüzü boşuna yıxıb sürmüyün. Tak, kimin nə yağı varsa qoyursunuz qabağınıza. Fərqi yoxdur, nə yağı tapdınız onu. Əsas o duru yağ olsun. Nəhrə yağı. Nəhrə yağı sürüşəcəksə, bir yox. Baxın yağ üzü tükləndirir. Bir daha, bir dənə də Einstein gəldi səhifəmizə. Xoş gəlmiş Səbinə xanım. Melisa çayı mövcud təsir eləmir. Sizdə Linfordaya keçmişəm. Gətirin, davayti. Yağlarınızı tökün qabağınıza. Davayti. Badam yağı. Malatsı, zeytun yağı, umnitsi, davayti, kim gətirdi? Qarğıdalı yağı, nə istəyirsiniz, nə evdə var, onunla dolanacaq, innən belə, yetər. Maşın yağı, ha, pis olmaz, bir dəfəli masaj olar. İkinci dəfə artıq ehtiyac olmayacaq. Beş cür yağ koydum. Başla. De başla. Başladık. Yaxşı, Murat. Birazdan. Yağ olsun. Əsas odur el sürüşsün. Başka işiniz də bilmem. Sürüşün. Əsas odur ki sürüşün. Yaxşı. Davayt, üzünüzə vurun. Üzünüzə vurursunuz, parıldayırsınız. Yəni elə par telli borçalı kimi parıllamalısınız. Telli borçalı kimi parıllamaq üçün vurun yağı. Davayca yağı, hər hansı yerdəki yağı vururuq hər yerə. Bax, dodağa hər yerə. Hamı yadına salsın telli borçalı xanımı. Özünüz şahid olasınız ki, indi qıpqırmızı qızarasınız və yanasınız. Səpkili dəriyə ümumiyyətcə masaj məsləhət deyil. Başladıq. Başlayırıq. Qızlar, vəsio, hazır mısınız? Deməli, birinci razminka eləyək. Я разминку делаем. Beş, altı. Elimizi ayırmırıq her defa geri kaydanda. Yani belə belə olmaz. Ancak birleştirip. Ondan sonra. Ondan sonra. Fərqi yoxdur. Hansı yağ evdə var ondan eləyin. Elnara xanım demədi vurduğu yağı. 6, 7, 7 çox oldu. Sonra bir, 3, 4, 5,
Altı badam yağı deyil xeyir bugünkü. İki olar olar ne yağ var onu edin. Üç, dört, beş, altı. Elədiniz mi bunu? Sonra keçdi. Bir, iki, üç, saçım dolar. 4, 5, 6. Saç dolaşmasın diye bunu takalım. Sonra bunu eləyəndən sonra keçdik alına. 1, 2, 3. 1, 2, 3. Bir, iki, üç. 2 3 1 2 3 1 2 3 1 2 3 1 Johnson's Baby olar. 1 2 3 1 2 3 1 2 3 Eliri dalımcı da elin 1 2 3 1 2 3 Üç, kızlar, emin eləyirəm ki, bu masajdan sonra gözaltı qaralarınız, gözaltı problemləriniz çözüləcək və hətta şişləriniz. Sonra diqqətlə bura baxırıq. Bax, bu əlləri belə götürürük və bərk. Bir. İki. Üç. Bir. İki. Üç. Bir, iki, üç. Ondan sonra baxın, qaş, o sallaqlı ət hissəsi olur. Məndə də yəni elə bir şey o meyilliliyi var. Bunu aradan qaldırmaq üçün. Hansı yağ var ondan eləyin. Bir, iki, bu üç. Ondan sonra keçdi bu qaşa. Bir, iki, üç. Ondan sonra neyiniriz? Bir, iki, üç parmağımızla. Bir, iki, üç. Diqqətli olun. Bir, iki, üç. Bak, öyrədirəm. Bunu heç internetdə yoxdur. Bir, iki, üç. Fərqi yoxdur, yağ olsun. 3 mən geri gedirik. 1 2 3 3 1 2 3 1 2 3 1 2 3 Qara nöqtələrə görə qara gil maskaları edin. 1 2 3 Sonra 1 də 1 2 3 Davam edirik. Sonra 1 2 3 Ondan sonra əlimizi baxın əlimizi götürürük bu qırışlara görə. Çimdiləyirik. Çimdiləyirik və buranı 1 2 3 1 2 3 1, 2, 3. 1, 2, 3. Yuxarı, sonra düz, sonra 2, 3. 1, 2, 3. 1, 2, 3. Ve 1, 2, 3. Sonra yeni getdik. Sonra bu barmaqla. Baxın. Diqqət, baxın, bu özümə aiddir, bu masaj texnikası. Baxın, bunu götürdük əlimizi. Baxın. Bir, bak, göyləri, qırışları, gözaltı torbaları bir həftəyə yox eləyəcək eləsəz. Sonra
Getdi. Sonra biraz bax belə. Hop. Davam eləyirik. Bu əlimizi qoyduq bura. İnanın bir dənə qırışınız üzdə qalmayacaq. Bunu dəqiq deyirəm. Öyrənin, yəni öyrənin o yağdan. Sonra normal yağ seçərik. Eləyəndən sonra 6-7 dəfə. Baxın, уже qızarırız. Deməli, dalışın. Поехали. Бабочки. Hansı ki yuxarı qaldırmaq lazım. Bu. Fərqi yoxdur. Hansı yağ var ondan eləyin. Hələ bir öyrənin. Əzbərləmək çətin olacaq. Gərək baxasız. Sonra mütləq bu olmalıdır. Altı. Sonra ne yiyeyim? İki. Üç. Dört. Beş. Altı. Pral. Sonra bir. 2 3 4 5 6 sonra bu ellerin bu parmakların belə birinci 3 4 5 6 sonra 1 2 3 4 5 6 1 3 4 5 6 tak sonra kızlar. Sonra bak böyle. Sedalin içməmisən. Deyəsən qaşınırsınız. Deyirəm də özünüz qıcıq mənbəyisiniz. Baştan ayağa İnsana her türlü alerji reaksiyası vermek istiyorsunuz. Siz alerjisiz. Alerji. Sonra sakitçe masajı gösteririm. Ne istiyorsunuz benden? Sabrınız yoksa o zaman niye bakarsınız? Sonra niyə gəzirsiniz burada? Başladıq buxaq üçün. Buxağı yox etmək üçün maslar. Ümumiyyətlə kimin buxağı var ya yox eləməlidir. Yanağımda heç bir dolgu yoxdur. Sizinlə bir gənə lazım eləyirəm, görürsünüz.
Sonra bu işten bakın. Bakın medline. Sonra parmakla. Belə elə diz. Sonra belə. Altı altı. Həmçində buradan. Tak. Üz yanır prosta. İndi koyduk ellerimizi bura. Ha, şükürdüler, gınamayın. Bakın, oynuyoruz ellerimizle. Ve sonra keçdi bura. Baxın, va buranı. Bu professional masaj sizə göstərirəm. Bu masajım heç özümə aiddir. Biz de bu çətin ki bunu ardısı görəsiz. Bunları canlıdan çıxartmaqdan bu gene gerçek. Ne tər olara deyirlər de. Çərtəkləri öldüm. İmkan vermirlər. Bir dəqiqə burada kim nə yazıb? Bax, sakit durmurlar da. Mütləq özünü biabır elətdirməlidirlər. Neyse, görmədim. Bəxtiniz gətirdi. Ama artıq əsi yazan. Yəni bilin ki, sizi yaxşı-yaxşı yada salıram. Belki screen eləyin göndərin mənim. Fikir verməmək olmur. Əşarət kimi hər yerə basıblar. Baxın, gözünüzün qabağında üz şüşəyə döndü. Şüşə. Həqiqətən bu belədir. Dodaq. Pis görsənir, amma görsətməliyəm. Sıxın, buraxın. Yağ vurdum üzümə. Baxın. Devam. Ördək dodaq toçuna. Qorxdum valla. Relax masaj uşaq. Nəyin adı? Dedim, əsas yağ olsun. Yəni, sonra başlayasınız o yağı axtarmağa. Ah, ucuz. Deyəcəm, sonra deyəsiz, hardan almışsınız. Ağzını bağlayayım. Adımdan çıxdı, başım sizə qarışdı. Baxın, getdi bura. Baxın, həm göz. Baxın, rahat.
yaxşı baxın. Baxın. Bax gözünüzün qabağında. Ya vam честно скажу, bu qırış hər dəfə azalır. Bax məndə elə bil ikisində də meyillilik var. Amma bu daha dərin olur. Hər dəfə masaj eləyəndə Baxın, вот сюда и сюда. Опять. Поехали. Gettin. Gettin. Əsas da bizə göz də lazım. Göz çox önəmli, unutmuruq. Раз. Раз, два, три. Раз, два, три. Üz pajar alıb. Başladıq. Baxın qızlar, yadınızda qalsın. YouTube kanalıma əgər saxlansa qoyaram. YouTube kanala yükləyərəm, tamam. YouTube kanal ssılkası profildədir, orada göy rəyində yazılıb, yuxarıdadır lap, görəcəksiniz. YouTube kanalım var, oradadır, qızlarım çoxsu izləyir. Ona abunə olun, səhifəyə qoya bilmədiyimi, inşallah əgər qalsa orası çalışaram qoymağa YouTube kanala. Səpki olanlar, birincisi səpkisini müalicə eləməlidir, sonra masaj. İmbirdə. Öz adımdır. Bəli, yuxarıda ssılka var, elə basın. Səhifənin üstündə yazmışam, göy rəyində belə ssılka var. YouTube. Ora basın, çıxacaq. Heç nə yazmaq lazım deyil. Elə profildə, şapkada var. Orada yazılıb YouTube göy rəngdə belə ssılka. Burnumuzu unutmuruq. Gözəl burnumuzu. Elli xanımdan çox parıladız. Bunun faydası nədir? Səhər axşam əyər eləsəz bunu və yaxud hətta gündə bir dəfə. Və yaxud... İlk növbədə gündə bir dəfə məsəl üçün, ya iki dəfə səhər axşam eləsəz, ondan sonra artıq üzünü istədiyiniz kimi olandan sonra həftədə 2-3 dəfə belə eləsəz, inanın, heç bir zaman qocalmıyorsunuz, gözaltı qırış olmayacaq, gözaltı göy, gözaltı torbalar hamısı keçəcək, qaş qalxacaq. Baxın, mənim alımda botoks yoxdur, yəni həqiqətən belədir, olsa mütləq qızlar deyərdim, mən sevmirəm eləyib ki, izlətməyi, əgər nə vaxtsa... Qırış olsa, təbii ki, mən eləyəcəm botoks, amma hal-hazırda ehtiyacı yoxdur. Saxlayıram belə masajla, ondan sonra arada ara-sıra bir revitalizasiya elətdirmişəm. Sonra kremlər, hansı ki, sizinlə paylaşıram. Və bitiririk indi masajımızı. Masajı necə bitiririk? Biz götürürük. Və belə sıxırıq. Bir. Sıxırıq. 2, sıxırıq, 3, sonra sıxırıq belə, sonra 2, İvoradan da ayaq kremi ala bilərsiniz, bəli, 3, sonra 1, 2, 3, 1, 2, 3, bütün masajımız hazır. Üz parpaq parılır, siz də gözəlsiniz, biz də gözəlik, əlimizi də masaj eləyək. Əlimiz də artıq yağlıdır və biz bu yağı itirməyəcəyik. Davam eləyəcəyik əl masajına. Bir-bir. Bir, iki, üç. Bir, iki, üç. Bir, iki, üç. Nə vaxta? Elə ilk dəfədən effekt görəcəksiniz. Bir həftəyə isə dəli olacaqsınız ki, belə bir effekt. Nə sürtdünüz? Deyim, deməyim. Deyəcəm, deyəsiniz. Başlayacaqsınız səhifənin üstünə. Söz verin ki, o
söz versəz ki, o 3 dənə yağdı bitirməyəsiz, bəlkə onda dedim, belə yox. 3. Allah. Təsəvvür eləyirəm, siz məni yəqin ki yıxıb sürüyəsiz canlıdan sonra. Sonra valla mənə heyfim gəlir yumağa. Məncə mən salfetka ilə siləcəm və bugün bu yağla olacağım. Çünki bu yağ yani mənim üçün çox həssizdir. Sizi qızışdıram biraz da qıcıqlandırıram. Deyin söz veririk. Ha? Bilin mən söz nətər siz verirsiniz. Əslində mən heç kimə deməmişəm hansı yağı vurmuşam. Amma siz məni görürəm ki, rahat buraxmayasınız. Ну скажите, ну скажите, мои девочки. Söz verin, sonra bak səhifəni terrorizировать, terrorist kimi zəbt etməyəsiniz. Çünki o cəmi bir yerdə olur. Tapabilirsiniz təbii ki, tapanacan qurban. Çünki qızda 3 dənə qalıb. Əslində onu almaq istəyirəm mərkəzə qoymaq və mərkəzdə sizin üçün belə qulluqlar təklif eləmək. Direkta yazacağım. Hayır şeyle direkta yazmayın. Ya vas umoляю. Ne direkt ne pишите. Gürcistanlıyım. Rusya'da büyümüşüm. Bir neçe ildir ki Bakı'da kalırım. Həmişə sual verirsiniz. Şəxsi suallar cavablanır. O azon yağı falan deyil. Sizcə hansı yağdan eləmişəm? Tamam. Gəlin belə eləyək. Söz verirəm ki, əgər kimsə desə o adı, mən deyəcəm tamam odur. Paylaşacağım, söz verirəm. Ayda. Davayte, davayte, davayte. Hansı yağdan? Arı sütü var. Yox. Maşın yağı deyil. Maşın yağının bir dəfəlik masaj olacaq, bir de ehtiyac olmayacaq. Kokos yağı deyil. Mingəlini deyil. Nadir tapıntıdır. Ona görə mən onu paylaşmak istəmirəm. Badam, şirin badam yox. Yox, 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 yox. İnşallah tapmazsınız. İnşallah. Şirin badam yağı deyil, şaftalı yağı deyil. Davayte biraz da, biraz da bak bir şey heyecan yok. Şirin deyil, ye deyil, erik deyil. Hayır, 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 hayır. Biraz, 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 biraz da, biraz da o hipnoze, biraz da heyecanlanın, biraz da az kalın. Gene gerçek değil, badam değil, nehre değil, küncüt değil. Səbriniz çatmır deyəsən, hansı yağ olur olsun deyə məsləhət görün. Kokos yağı deyil, kərə yağı deyil, qızlar. Bu şto? Kərə yağı qeyri-adi bir şey deyil ki, onu gizlədim sizdən. Küncüt deyil. Option tapmayacaq. Niyə option tapmayacaq? Əslində, əslində. Demeyeceğim. Əslində tapan oldu, prosta iki nəfər uca, amma prosta səsləmədim. Baxıram, görüm neçə nəfər dəqiq deyəcək. Xeyr, İvoanın yağı deyil. Xeyr. Semişka yağı. Semişka yağı olsa tək olsun, onu deyil. Ceviz yağı, vinaqrat yağı. Не скажу, не скажу. Əlimizi masaj edirik. Həm qırğınlaşırıq, həm masaj. Unutmuruq. Kuncut nəyiniyyət. Düzdür, siz axı yazırsınız. Amma bir cümlə ilə bir şey olmaz. Belə deyim. Ən sevdiyim
Hamınız, yəni çox adam deməlidir. Ən sevdiyim nədir? Mən son zamanlar sağlam qidalanırdım və tez-tez çəkirdim, qoyurdum profilə. O nə idi belə? O nəyin yağı ola bilər? Davayt. Nəyin yağı ola bilər o? Все масла закончились. Mən rəqs çıxıram canlıdan. Online biznes küsmüyüm bizdən. Хорошо. Так уж и быть, burada diyen oldu onu, burada diyen oldu. Balık yağı değil, hayır. Sirler mi açtınız? Sirler mi açtınız? Görsədim yoxsa elə adı bəsdir sizə? Tamam, adı bəsdir sizə. Avokado yağı. Правильно, молодцы, bomba. Yaxşı fikirləşirsiniz. Молодцы, yaxşı işləyir. Yaxşı işləyir, yaxşı işləyir. Bomba, молодцы, halal olsun. Avokado yağı gördüyünüz kimi parlanır, cavanlaşdırır, dartır və sarı və ya abajayı çoxdan istəyirdi bu yağı, amma düzünü deyim, məndə yox idi o yağ. Görsədim. İndi nə düşəcəklər ki, görsədim. Görsədim. Niyət. Əsas odur ki, biliniz ağzı yaptı. Taptım, malatsın. Sulu vas krepka. Вот так. Əvvəldən demişdiniz, bəli, amma mən özüm oxumadım. Görsətməyim. Gəlin arxadan görsətməyim. Acaba bunu, bu tərəfini, o tərəfini yox. O tərəfi qoy məndə qalsın, yox mu? Nə olacaq ki? Zaten olacaq, nə olacaq? Zaten üstündə avokado şəkli olacaq. Qeyri-adi bir şey olmayacaq. Uzaqdan görsədim. Ой, мои хорошие. Авокадо габны görsədim. Hardan əldə etmək olar? Bu sonra da deyəndə deyirsiniz, vay, yerlərə xamiyyə nəhəsi səhifəni qoydu. Bəs qoymayanda da belə eləyirsiniz. Baxın. Aptekdə təəssüf ki, yoxdur, nadir tapındı da. Çətin ki, tapasın. Mən bütün Bakının gəzib tapacağım. Ay, я не могу. Я не могу просто. Əgər üzünüz yağlıdırsa, yadınızda saxlayın. Masajdan öncə 3% periksindən silirsiniz və sonra eləyin, buyurun. Və masajdan sonra 3% yuyursunuz və 3% periksindən silirsiniz və həm üçün yağlılığınız müalicə olacaq, həm də üzünüz dartılacaq. Masajınızı davam eləyə bilərsiniz, bəli. Lasinia firması deyil. Yox. Apteklərdə yoxdur, bir orqanik səhifəsində deyil. Mütləq orijinalını axtarın, mütləq. Bunu nəzərə alın. Hindistandan gətirməmişim, yox. Bir dənə səhifədə, sağ olsun, sponsoruydu giveaway-mızda. Sonra da nəsiz giveaway sponsorları səhifəsinə girib baxırdım və bunu görəndə arzularım Çin oldu. Qiymət ucuzdur, yəni heç ne içiyədilər. Detay yıxıl ön. Prosta qızlar, o skladında 3 dənə qalıb. Yəni, o 3 dənəyə görə mən qoya bilmərəm. Yoxsa çoxdan qoyardım əslində. Yaşım çağırır. Göstərin, yoxsa yoldaşım çağırır. Can. Niyə belə edirsiniz? Nə edirəm? Masaja baxdınız. Tamam. Küstünüz hamınız. Şəhz deyərəm, yaxşı. Deməli, belə uzaqdan görsələcəm. Uzaqdan. Belə. Tamam. Vot. Skrin eləyin tez, amma elə skrin eləyin ki, mən gözəl düşüm. Ürəyimiz gəldi. Baxın, elə skrin eləyin, gəşəyin düşüm, xayiş edim. Əsas mən gözəl düşüm, yağ düşməsə də olar.
Tak, sonra tamam. Если что, сифариш verersin. Problem yoktu. Yəqin ki gətirər, bilmirəm. Gidin başınıza çare tapın. Ondan sonra çıxıram indi canlıdan. Gözəl düşdüm, süperim. Ondan sonra story'e koyacağım screen'i indi. Tamam, onu da gördünüz. Story'e screen'i koyacağım. Miriam Beauty'yi tap eləyəcəm. İnşallah istəsəz o 3 dənəsini, 3 nəfəri götürərsiniz. Ama onunla dalaşmayın. Eğer desə ki, yoxdur bitib, xahiş edirəm, qırğın salmayın. Hamınızı çox istəyirəm, öpürəm, özünüzə yaxşı baxın. Mne s vami очень весело, не знаю, как вам. Orijinal her yerde olmur. Ona göre qeyd elədim. Yoxsa belə dolu dərəyə o başqa yerdən süzüb satmaqla olmur. Gərək orijinal olsun mütləq şəkildə. Hamınızı öpürəm, çox istəyirəm. İndi bunu tağ eləyəcəm. Videonu çalışacağım, saxlayayım, YouTube'a yükləyim. Bunu isə story çəkib indi paylaşacağım, tağ eləyəcəm. Hamınızı çox istəyirəm. Öpürəm, özünüzə yaxşı baxın.